Gördüyünüz bu ev zəlzələ nəticəsində qəzalı vəziyyətə düşmüşdü. Günlər öncə verilişimizdə bu evdə yaşayan Şərbətovlar ailəsinin problemini işıqlandırmışdıq. Bab, onun aşağısı gəldi, töküldü bura, burada gəlib tökülü varısa bir saat söhbət edir. Yuxarı da bucu gəlmək üzrədir, o da gəlir oradan. Qeyd etmişdi ki, yaranmış vəziyyətə görə ailə üzvləri pərəmpərən düşüb. Ailənin probleminə Lerik rayon icra hakimiyyəti aydınlıq gətirmişdi. O zaman Fövqəladə Hallar Nazirliyinə də problemi çatdırmışdıq. Nazirlik tərəfindən araşdırmanın nəticəsi də məlum olan kimi təqdim edəcəyimizə söz vermişdik. Məsələ ilə bağlı araşdırmanın nəticəsi artıq məlumdur. Nazirliyin mətbuat xidmətinin rəhbəri Gülçin Mehdiyeva məsələyə aydınlıq gətirdi. Lerik rayon Körnədi kənd sakini vətəndaş Şərbətov Elçin tərəfindən Fövqəladə Hallar Nazirliyinə evinin qəzalı olması və təmirə ehtiyacı olması barədə müvafiq müraciətlər daxil olub. Nazirliyin tikintidə təhlükəsizliyə nəzarət dövlət agentliyi tərəfindən müraciətlərə baxılıb və qanunla nəzərdə tutulmuş qaydada vətəndaşa cavab məktubları ünvanlanıb. Belə ki, Azərbaycan Respublikası Mənzil Məcəlləsinin 28-ci maddəsinə uyğun olaraq təbii fəlakət nəticəsində və ya mülkiyyətçidən asılı olmayan digər səbəblərdən qəza vəziyyətinə düşmüş mənzilin və ya fərdi yaşayış evinin təmir və bərpa edilməsi mülkiyyətçinin vəzifəsinə daxildir. Mövcud qanunvericiliyə əsasən fiziki və hüquqi şəxslərin mülkiyyətində olan əmlak sığortalanmalı və sığortaçı ilə sığortalanan arasında müvafiq müqavilə bağlanmalıdır. Sığorta hadisəsi baş verdikdə əmlaka dəymiş ziyanın ödənilməsi tərəflər arasında bağlanmış müqaviləyə uyğun olaraq zəruri sənədlər təqdim edilməklə tənzimlənir. Bir daha diqqətinizə çatdıraraq qeyd etmək istəyirəm ki, Fövqəladə Hallar Nazirliyinin səlahiyyətlərinə aid olmadığından vətəndaşa köməklik göstərilməsi mümkün olmamışdır. Belə olan halda Lerik rayon icra hakimiyyətinə yenidən müraciət etdi ki, ailə ilə bağlı münasibət öyrənə bilək. Lerik rayon icra başçısının müavini Habil Məlikov ailəyə heç bir yardımın edilə bilməyəcəyini qeyd edərək, Şərbətovların bundan sonra evlərini öz hesablarına yenidən qurmalı olduğunu söylədi. Qeyd edək ki, ailə başçısı Elçin Şərbətov Qarabağ müharibəsi veteranıdır. Artıq aydın oldu ki, Şərbətovları irəlidə daha ağır, acılı günlər gözləyir. Evlərini yenidən bərpa etmək məsələsində bu ailəyə səbir və maddi imkan arzuluyuruq.